Medical Media təqdim edir. Nevronorm, sakitlik haqqınızdır. Axşamınız xeyir olsun, dəyərli dördün ağı tamaşaçıları. Mən sizi Nübar Əbil kimi salamlaya bilməsəm də, siz bu bir saat ərzində bizi izləməyə davam edin. Çünki bu gün bura çox maraqlı olacaq. Mənimlə yanaşı iki həmkarım, dostum, dodağına gülüş qonan Elvin Paşa və Rəşad Nağı Mustafa özləri özlərini alqışlaya bilərlər. Öyle bizim də dodağımız düşür, bizə də qonur, təkcə ona qonmur ki. Çox gözəl. Bir də bizim bugün daimi bizlə olan peşəkar qonağımız, psixoloq Zöhrab Sadıqov. Hoş gəlin. Hoş gününüz olsun. Mən sizi ürəklə alqışlayıram. Təşəkkür edirəm, sağ olun. Mən də sizi və dəyərli tamaşaçıları salamlayıram. Hər vaxtınız xeyirli olsun. Zöhrab bəy, bugün sərhətində baş verən problemlərlə əlaqəli Nübar xanım iştirak eləməyəcək, qoy tamaşaçılarımız da bilsin. Bu bir saat ərzində çalışarıq onun yoxluğunu bildirməyə ki, özümüz öncəliklə hiss eləyirik. İnşallah tezliklə sağalar. Tezliklə sağalsın, aramıza qatılsın. Mən sağalacaq, çünki zoğallı çay göndərmişəm. Görüşürüz ki, onun tərəfə yoxdur. Nübar, eşidirsən də bizi. Tezliklə sağal. Bütün komanda və tamaşaçılar səni gözləyirlər. İndi isə dostlar, icazənizdən istəyirəm bugün bir dəyərli, gözəl, möhtəşəm qonağımız var. 100%! O qonağımızı təqdim edeyim. Ehtiyac yoxdur, amma çağır, eyb yoxdur. Məncə də ehtiyac yoxdur, çünki hər kəsin tanıdığı, illərdir Azərbaycan tamaşaçılarının sevimlisi, illərdir, mən bəlkə də səhv xatırlayıram, 15 ildən çoxdur. 20-25 ildən çoxdur, hə, davam edən. Bu şəhərdə layihəsi var ki, hamı bu haqda xəbərdardır və bizim dəyərli əməkdar artistimiz Rafael İskəndarovun oğlu Fuad İskəndarov bizim olaraq. Bravo! Üç nəfər kimsə hədiyə ilə gəlib, ha? Ya, hədiyə, hə, belə sizin də ola bilər. Evdə oxumarım, sizdən kitab vardı, gördüm, siz də burada düzmüsünüz. Oxumursunuz, gəlin. Oxumadığımız kitabları buraya yedirəm. Yaxşı yerdən bunu, gözəl bir yerdən. Lap oxumayan yerə qoyum da bunu. Bunları həm oxuyaq, həm də... Bağım elə bir yer, lap oxumayan yer. Lap oxumayan yer, ola belə bir yer. Xaricəm, o qalsın orada həmişə. Çox sağ ol, kitab. Fuad, necəsən? Sağ olsun, necəsən? Mən üzr istəyirəm, Fuad, təşəkkür edirəm. Kosmo nəşriyatıdır özə. Təşəkkür edirəm. Yəni, kitab hədiyəsi bizim üçün dəyərlidir. Oxumamışam deyə bilmirəm heç bir. Aha, bizim üçün dəyərlidir. Evdə idi deyə gətirdim. Çox sağ ol, hoş gəlmişsən. Biz özümüz də adətən kitab hədiyə edirik, çünki gücümüz, imkanımız ona çatır. Və məsələni elə gətirir ki, ən dəyərli hədiyə kitabdır. Bu gedəndə buradan götürə bilərəm, nə hansısa? Buradan da olayı yoluna sənə demək istəyir, yəni gücün ona çatdı da, bir dənə normal nəsə baxalı. Yox, daha yoxdur. Bir tort alıb gələrdin, nə olardı ki? Tort da burada qalıb. Ya, o qalmayıb, onu bu gün mən gətirmişəm. Yarısını bəs, ev şirini, söz süper. Tamam, eləyək. Dost Pərviz ilə piroqu yarımçıq pişirirlər, bir yerə qədər pişir verir, bir yerə qədər pişirirlər. Hamısını gətirəsi də öyrəm ki, biz də evdə yaşayırıq, biz də çay içirik də evdə. Bu da evdə. Gözəl məlumatdır. Mütləq. O məlumat, gözəl məlumat. Rast ki, evdən danışırsa, demək bizim evdə də hər. Fuad. Bəli. Başlayaq sənin haqqında olan faqlara, dosyələrə. Deməli, Fuad 4 may 1997-ci ildə Bakıda anadan olub, əslən Bərdəlidir. Bəli. Bura qədər düzdür. Düzdür. Bizdə adətən məlumatlar səhv olur, ona görə bilmək. Hə, mən təsdiqləməliyəm hamısını. Bəli, təbii ki. Düzdür. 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 Fuad Azərbaycan Dövlət Pedagoji Universitetini bitirib. Düzdür. Bu da düzdür. Düzdür, təmiz. Əməkdar artist Rafael İskəndarovun oğludur. Lan bundan başqa nə uğurum var? Bura gəlmək. Rafael Məlli, yox, Rafael Məlli oğlu olmaqdan başqa nə uğurum var? Bugün burada iştirak eləmək. Ooo! Bu verişdə qalmaq olmaq mənim ikinci uğurum sayıla bilər. Mən amma deyim ki, zarafat bir yana Fuadın bir çox öz uğurları da var, qazandığı nailiyyətlər var. Başqa aşağı eləmək, ey, ömək, dik bax. Yox, hərifləyəndə deyirəm. Yox, təbii ki, mən məsələn birini deyə bilərəm da, Fuadın titullarından biri Fıdı. Belə bir titulu var. Bunu necə olub? Bunu özün qazanmısan, yoxsa bunu kimsə sənə... Adım onsu uzun idi, uşaqlar Fıdı elə qısaldı. Nə ehtiyac var idi, onu qısaldı. Qısaldılar, Fıdı elədilər. Ondan sonra elə gördüm, elə hamı Fıdı, Fıdı deyir.
Ona görə Instagramda da götürdüm, adımı dəyişdim, qoydum Fıdı. Xeyirli olsun. Çox gözəldir, çox gözəldir. Təşəkkür edirəm. Sevilən simasan. Maşının nömrəsi Fıdıdır. Yox. Ona imkan yoxdur. O şeydir, çıfıdır. Çeşləli fon. Hoppa! Belə hadisa, belə bir şey. Sən elə bir içində bir... Tək sən alqışsan bana. Maşını sən sürsən bir dən deyəsən. Bak, sənin içində bir elə bir meyxana deyən yatır. Keşləli Fuad. Yəni, Zirəli Mirfərid. Nədir o? Niyə keşləli? Elə keşlə Fuad var. Hər an restoran duranda bir dənə buradan belə tutub. Oturanda da bir dənə şal var. Belə biraz çəkən görüntü var məndə. Bəli, bəli. Bir son olur. Fuad Cavan TV-də çalışır. Bəli. Haradasa neçə ildir? 2 il olar? 3 il. 3 il olub səhv eləmirəmsə. Bu məlumatı özün bilirdin də yəqin ki. Ha, yox, görürəm arada. Görürəm arada. Cavan TV demişkən, üzr istəyirəm. Orada rəhbər Əlixandır səhv eləmirəmsə. Bəli. Sənin münasibətin yaxşıdır. Deyə bilərsən bizim verişə qonaq gəlsin. İndi yığım yoxsa? İndi yığa bilərsən əslində. Qoy, veriş qutarsın, görərəm. Söyürsən, söyərəm. Yox. Üzbəz daha yaxşı. Açığı necə oldu? Biz dostlarla fikirləşdik ki, verişə elə bir adam çağıraq ki, bütün Azərbaycan tanısın. Ona görə yığdıq Rafail müəllimə, o da sənə göndərdi. Tövsiyə elədi. O da sənə tövsiyə elədi ki, mən Fuadı göndərirəm. Dünən axşam mədə ki, səhər sən get də bəs. Mənim kim var. Hə, dedim, problem yoxdur. Dedim, get, sonra özünün vaxtı olar, nə vaxtsa. Özünün əlindiyi, getmək istəmədiyi hər yerə sənə göndərir, yoxsa? Düşana məsəl üçün gedirəm tez-tez, göndərirəm. Toya pul salmaq. Mən sənə deyim ki, həqiqətən sən doğrudan da Fuad nə qədər ciddi kariyerə qursa da, nə qədər yüksəklərə qalxsa da, Hollywooda geçsə də onun ən böyük uğuru atasının Rafail olmalıdır. Həqiqətən deyirəm. 100%. Fuad artıq mənə gəlir özünə görə sevilən adamlardan. Təbii. Yəni o Rafail müəllimin oğlu olmaqdan çıxıb, yəni sevgi mənasında. Özünə görə o sevgini, o rəğbəti qazanır. İş görür abi, iş. Var bəlkə də. Yox, elə deyil. Amma buna baxmayaraq biz yenə sənin Rafail müəllimin oğlu olduğuna görə sevinirik. Problem yoxdur. Qulluğumuzdayam, qardaşım. Nə lazım deyil. Həqiqətən. Fuad, bəli. Belə bir şey demisən ki, belə özündən razılıq kimi çıxmasın, PES 21-də hələ məni udan olmayıb. Çünki mən PES 21 oynamamışam heç vaxt, ona görə demişəm yəni. Bunu Facebook-dan götürmüşsün çox cuman. Bəli, çox cuman. Yəni orada... Bəs hansında? Çünki mən bilirəm sən FIFA-da, FIFA oynayıram tez-tez, yəni PlayStation. Yaxşı oynayırsan FIFA. Belə də az çox. Yox, yaxşı oynayır. Hə, tamam, bilirəm. Mən ustad deyirəm həmin insana. Udub səni. Çox pis. Bildiniz nədir? Pis nəyə deyirsən, da açıqda görəkəm. Pis nədir fikrində? Pis nəyə deyirsən sən? Pis nəyə deyirsən, bax. O beynində olan pisi eləyib mənə. Bax, 10 dənə vurmuşdu yəni. Doğru. Hə, 10 topdan udmuşdu mənə. Milan Azarkeş olaraq mən... Ora ayırdığın qayğını işə dair, nəsə eləyə bilər, yəni bəlkə. Fuad deyib ki, özünü Zəngilana, Ağdama ayaq basmış ilk video blogger hesab edir. Onu da tarixçəsi var, hesab edirdim. Bu da bir uğur, bu da bir uğur. Bu da bir uğur. Bu da həqiqətən uğurdur. Amma orada sonradan bildim ki, mən deyilmişəm. Emil Musayev məndən daha əvvəl ayaq döyüşüb də. Hə, döyüşdüyünə görə Emil Musayev məndən tez ayaq basıb o torpaqlara. Bunu da uğur saymayaq, yəni. Yo, amma ikinci yerə çıxmağı xoşdur. İkinci yerə çıxmağım, hə, yaxşıdır. Yaxşıdır. Amma sənin... İkinci planda, hər yerdə ikinci planda. Sənin dediyin ifadə həqiqətdir. Çünki sən video blogger kimi. Hə, video blogger kimi. Video blogger kimi həqiqətən sən gedirmişsən. Mən gedirmişəm, o döyüşçü kimi gedir. Onda birinci yerəm. Bizim verilişimiz artıq 2 aya yaxın davam edir. Xeyir olsun. Hər gün efirdədir, 21:00-da. Dördün ağına yeri gəlmişkən baxmağı hər gün unutmuyun. Tövsiyə edirəm. İlk qonaqsan ki, 97-ci ildənsən. Neçə yaş idi? 22 yaş. Elə, 20... Maşından bağlı nəsə zarafatı yox, var? Yox, elə bir zarafatım yoxdur. Yoxdur. Bizdə həmişə belə... Nəsə səndə bir dənəsi var deyəsən, o elə gəlir deyəsən, nə gəlir eləmək istəyirsən. 96-nın elə bir axırı oldu, 97-də. Hə, tamam. Elə, nəsə. Bizim ənənəvi bir sualımız var ki, keçmişə qayıdıb nəyə dəyişmək istəyərdin? O sualı sənə verməyəcəyik. Sən indi nəyə dəyişmək istəyərdin? Elə bir, sən bir 10 ildən sonra veriləcək sualı indi verirəm ki, indi nəyə dəyişmək istəyərdin? İndi hal-hazırda heçsən, hər şey yaxşı olur. Maşını? Onu danışarım. Bəli, onu deyirsən. Onu sonra söhbət eləyərik. Maşını dəyişdirərdim, maçı. Aha. Hə, sonra... Ən çox istədiyin, arzuladığın maşın hansı maşındır? Mercedes istəyirəm, sürüm. Əziz Fuad sevərlər, Fuad hər gün saat 12-dən 5-ə qədər TikTok-da yarışır. Fuada dəstək olar, həm qazansın, həm qalib gəlsin, öz arzusuna çatsın. Təşəkkür edirəm. Sevindi. Gəlir axşam izləyicilər. Fuad həm də deyib ki, güya WhatsApp-da... Mən nə qədər şey edim canım o. Əməlli başı danışmışsan, sənə maliyyətlərin var.
Güya WhatsApp-da onlayn olub olmamağım nəyi dəyişəcək ki? Heç kimə cavab yazmıram. Mən amma dünən də, bu gün də Fuad'dan WhatsApp-da danışmışam. Bu buradan bilsinlər. Kimlərə cavab yazmırsa sizdən. Məndə bir dənə belə bəhanələr eləməsin. Dəxilsiz xasiyyət var zahmətsiz. Yəni bir də görürsüz mesaj gəlir məsələn. Bunu yəni gördüm də telefondakı hə ekran mesaj gəldi. Deyirəm ki 2 dəqiqə cavab yazaram məsəl üçün. Amma sonra yadımdan çıxır. O gün gördüm ki 300-ə yaxın mesaj var açmamışam yəni. Şeydə, sonra onu neymişsən, necə baxırsan? Yəni adam var ki, görmüşəm ki, keçən il mayın 4-də təbrik eləyib məni. O mesajı açmamışam. Bu il mayın 4-də məsələn təbrik eləyəndə görmüşəm ki, bir ildir bu adam mesajdan. Gidib bir dəfəli sağ ol deyirsən, elə bir şey. Bir dəfəlik də deyən bilirəm. O adam hər il təbrik eləyir mənə, başa düşdün? Ona görə. O da sağ olsun, ha, dirənir. O da sağ olsun, yəni hər il. Bir dənə də belə xasiyyətim var ki, məsəl üçün Instagramda daha tez cavab yazıram. Onu özüm də hiss eləmişəm. Bilmirəm niyə. Çünki ilk sorağın oradan gəlir, Wi-Fi ona görə. Ola bilər. Belə WhatsApp-da da reklam götürürəm. O, WhatsApp-da buradan səslənirəm. Buradan səslənirəm kim reklam istəyirsə yəni. Mən maraqlıdır. Çox sözə bilmirəm hələ. Deyir, Ramin müəllim. Buradan Ramin müəllimi salamlayıram, reji. Onun bir sözü var, deyir, aktyor gəl idi kamerası olsun. Yəni çəkiciliyi olsun. Sənin bir çəkiciliyin var. Yəni bu çəkicilik daha çox kişilər tərəfindən çəkiliyorsa, xanımlar tərəfindən, sən kimin daha çox xoşuna gəlir, hansı publikanın? Məncə kişi publikasının daha çox xoşuna gəlir. Yəni sənə qızlar patxod eləmir deyirsən də, dolayı yolu. Yox, mən... Yox, elə düşünürəm. Alınmır da yəni sən də. Qızıl oldun, hə? Yəni, o yadıma düşdü ki, mən patxod eləmirlər, başa düşdü. Yazan yox. Bildiyin kövrəldi olamamdır. Amma həqiqətən Elvin, biz bu barədə Elvindən müzakirəmiz olub, sən buradasan deyə demirəm, həqiqətən Fuadda ol var, yumor aktyoru kimi. Adam istəyir ki, bir şey düşünəndə, məsələn, senarist olar bir şey düşünəndə, amma burada bu obraz hə, Fuad hə, yaradar. Yəni bir şey də deyə bilərəm, əgər buradan deyirəm, bizim bir beynimizdə böyük bir proyekt var. İndiyə qədər gördüyümüz işlərin ən böyük variantı, yəni bizim fəaliyyətimizdən tanışsan sən. O proyektin içində, o siyahıda bizlə işləyəcək adamlardan freelance olaraq təbii ki, işindən çıxmadan freelance olaraq işləyəcək adamlardan biri sənsən. Əgər sonradan bizə okey vermiş olsan, deyərik var mən sənə, alınsa. Biz sənlə işləmək istəyərik, çünki həqiqət həm istedadlı, həm sənim qardaşsın. Xeyir, olsun. Rahat olsun. Ay 10.000. Bulu mulu yerindədir. Sabah başlayalım. Sabahdan başlamaq istəyir. Sabahdan başlayalım. Dilindən söz alınlar. Birinci danışarıq. Təbii ki, danışarsınız. Köməkçi, elə tanımasınlar. Köməkçimiz var, bütün zəhləri özüm cavab verir. Danışarıq. Kim idi o telefonu götürəndə başqa səs çıxardan kim prodüser? Mən edirəm indi onu. Bu işlərlə məşğul. Başqa səslə danışıram. Alo, buyurun, eşidirəm. Rəşad bəy zanitdir, belə danışıram. Sonra olanı göv verirəm özümə telefonu sonra. Belə gövid verirəm. Rusel Əzənk gəlməyir. Fuad Gilin, belə deyim də, kollektiv şəkildə gördüyü işlər, bayaq Cavan filmdə qeyd elədik, bir neçə dəfə trenddə olub və bu bizim üçün də sevindirici haldır. Amma Fuadın belə bir tənqid də var ki, türk serialları imkan versəydi, trenddə yüksələrdi. Çünki bu türk serialları çıxanda, məsəl üçün, Çukur var idi o vaxt, indi səhv eləmirəmsə, çəkilmir. Yəni, həmdullah çəkilmir. Hə, yəni, çox şükür ki, çəkilmir də. Yəni onun şeyi çıxırdı, fraqmenti çıxırdı, adi bölümlə, məsələn 43-cü bölümdə bunlar baş verəcək. Onu paylaşırdılar, o yarım saada 1,8 milyon baxış falan yığırır. Yəni bunun fraqmenti, hələ Kunon serialın özü çıxmayıb hələ, bu qədər baxış yığır. O da avtomatik gəlirdi, vururdu. Tək Çukur deyil, mən ümumi də baxıram. İndi mən gördüyüləmi deyirəm. Həmişə də olub da, yəni türk serialı həmişə Azərbaycan trendində olub. Həmişə də onun biraz belə əziyyətini çəkmişik yəni. Ama sən fikirləşirsən ki, yəni çəkdiyin hər şey tamdır, bir dənə sənə mane olan o şeydir. Bir dənə orada, hər şey zordur, hər şey düzdür, bir dənə o səhvdir. Yox, amma yəni o şeylərlə də trenddə qalmağı bacarmışam yəni. Bəli, bəli, bəli. 2 gün, 3 gün səhv eləməsə trend birdə qalıb. Fuad, dostlar sənin belə bir məlumatını da tapıblar. Ürəyim doludur, kürəyim qar. Ya onun belə bir gəl danışaq. Zarafat eləmirsən. Yəni bunların çörəyini yeyirsən sən maşallah da sabahdır. İndi hamımızda olub o çörəyi. Çörəyi yemişik yəni. Yo biz indi də davam edirik. Siz indi də davam edirsiniz. Mən davam eləyirdim də o eləmirəm də şey qutarmışam. 2 mərtəbə ev tikdirdik o zarafatlarla biz. Olur yəni çıxır vurdurdu. O qədər. Ha, olur. Hə, maşallah. Bəlkə mən qaydım təmin. İndi o da. Amma sənin belə bir ifadən də var ki, 3 böyrəyim olsaydı birini satıb yeni telefon alardım. Qulağa mən yazmışam. iPhone 11 alardım demirsən. Deməyib Rəşad. Deyib. Demişəm. Demişəm.
Və biz bir ilk eləyirik hal-hazırda, ciddi deyirəm. Böyrək gətirir. Dördün ağı, dördün yox, böyrək deyil. Dördün ağı komandası olaraq iPhone hədiyyə eləyirsiniz. Bir ilk eləyirik, sən bu arzuyu yerinə yetirir. Yox, böyrək müştəri tapmışıq sənin böyrəyi və. Yerində sata bilərsən. Heç bir yerində sata bilərsən. Yerində sata bilərsən. Yerində sata bilərsən. Ya onu keçən il yazmışamsa, indi iPhone 12 işlədirəm. Amma böyrəyimi satmışam. Böyrəyin qiymət qalxmır. Satmamışam. Mən başa düşdüm ki, bizim geridə qalmışdı. Biz iPhone hər il təzələnir, biz 11-də qalmışıq. Hər il o statuslar alıram. Hər il o statuslar məndə. Nevronorm. Sakitlik haqqınızdır. Nevronorm tamamilə bitki tərkibli sakitləşdiricidir, amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevronorm istifadə edirik. Nevronorm. Sakitlik haqqınızdır. Fuad, Elvinin bir daimi zarafatı var. Şərait yaradıram, o zarafatı eləsin. Çünki məlumatlar bitdi. Antonim o tərəfə. Niyə bitdi Elvin Fuadın haqqında məlumatlar? Çünki elə də qırğın həyat yaşam. Yəni, belə olub. Sən... Tamam, onda... Mən istəyirəm sözü verir. O qədər də belə wow bir şey olub. Həyatım olmayıb deyə. Yox, yaşa görə əladır. Bizim o yaşda elə bir... Demək olar ki, düzdür mən. Yaşa görə belə lap da belə balaca uşaq kimi göstərməyəm. Yox, abi, mən səndən 11 yaş böyüyəm. Yəni, düzdür. Lap da balaca göstərməyəm. Lap da balaca göstərməyəm. Mənim yadıma gəlir, Rafail müəllimin, bayaq danışırdıq səndən foyədə. Küplə bağlı bir filmi var. Mən ona baxanda, məncə, sən orada neçənci ildir? Sən orada 2-3 yaşın olardı. O neçənci ildə çəkilmişəm. Hatta sən orada olmuşsan deyəsən, yoxsa yox? Yox, mən çəkilməmişəm. Mən ən birinci çəkilmişəm 2000... Qatarda sən olmuşsan? Yox, Qatardan əvvəl də çəkilmişəm. 2001-də bu şəhərdən o vaxt Space-də qısa-qısa... Bəli, bəli. Hə, o 2001-ci ildə orada çəkilmişəm. Sonra Qatar, sonra başqa-başqa şeylərdə. Ümumiyyətlə, sənin bu sənətə gəlməklə bağlı... Bu sənətə gəlməklə bağlı evdə təəssüratda necə olub? Çox maraqlıdır mənə. Yaradıcılıqla məşğul olan ailəsi. Mən bilən sənin bacından da yazıcıdır. Aha. Bizim kollegadır. Belə deyim də, evdə mən ən birinci dəfə təzə-təzə də başlayıb video çəkəndə atam həmişə mənə dəstək olurdu. Anam həmişə deyirdi ki, bu işlə məşğul olmadan, yəni sən... Atan adam bilsin, sən ciddiyə alasın. Hə, atam da bilmirdi ki, yəni mən bu qədər ciddiyə alaram, zarafatsız. Mamam inanmırdı da mənə, yəni deyirdi ki, bu işlə məşğul olma. Nə olmağını istəyirdilər evdə? Həkim. Diş həkimi istəyirdilər. Hər bir valideynin arzusu. Yox, onda, yəni anam istəmirdi, atam istəyirdi ki, məsəl üçün mənə bir müddətdən sonra... Bunun məşğul olsun, sonra həkim olur. Hə, yəni... Fikrində var idi ki, diş həkimliyi... Dişlərlə bağlı problemi var. Yoxdur, şükür Allah, yaxşıdır bütün dişləri. Fəsələn, niyəsə o istək? Mən uşaq vaxtı rəssamlığa gedirdim. O, həmin adam atamın dostu idi da, yəni o diş həkimi. Dedi ki, bunun yaxşı əl qabiliyyəti də var da, yəni o dişdə də lazımdır. Dişdə lazımdır. Rəssamlıq falan. Dedi ki, gətir, mən yavaş-yavaş öyrədim. Sonra gördüm ki, mənlik deyil. Mən özündən olsaydım, mən futbolçu olmaq istəyərdim. Ən böyük arzum o idi ki, futbolçu olmaq. Fuad çox yaxşı futbol oynayır, əziz tamaşaçılar. Amma Cavan TV-ni... Deyirsən mən, o yaxşı komanda yığmağı var. Yaxşı komanda yığa bilirəm, hə, aysa ol, təşkil. Amma mən bir dənə şey deyirəm. Nəmə o deyim, faktı, Cavan TV-ni... Bölüşün də, xarşı olun. Bir az səndi, bir az mən. Cavan TV-ni ilk udan komanda biz olmuşuq. Komediya. Əlməddin müəllimin komandası, biz də onun içində. Çox zor oyunuydu. Çox möhtəşəm. Çox möhtəşəm. YouTube-da var, baxa bilərsiniz. Oyunu necə uduzduq, hara baxın deyim. Oyunu necə uduzduq, heç bilmirik. Həqiqət, yox, yəni pisləmək mənasında demirəm. Yəni, elə bir oyun oynayırdınız ki, heç sürə baş aça bilmirdik ki, burada nə baş verir də, yəni... İndi davam edirsiniz oynamağa. Çoxdan da çəkmirik, hələ ki saxlanmışsınız. Dördün ağa komandası Rəşad, Rəşad bizim operatorımız. Bizim operatorımız Messi-dir. Hələ əvəzi demirik. Əvəz Messi-dir. İbrahim, düzəldi komanda, tezə verir. Rasim var, əvəz var, Messi-miz. Baş məhkəçimiz də nübar olacaq. Süper. Postur həmin gün gəlməyəcəkdi ora. Online idarə edəcək. Hə, online, bugünkü kimi. Bir dənə təşkil elə. Onda bir gün təyin eləyərik. 100% oynayırıq, daha dostlar. Oynayırıq. Okeydilər. Dördün ağa.
İstəyirəm fikir və tamamladınsa bizim verilişdə dəyərli psixoloğumuz Zöhra bəy iştirak edir. Həm Zöhra bəy bu dosyələrə Fuadın reaksiyalarından, fikirlərindən yəqin ki, çıxardığı nəticəni bizdən bölüşər. Həm də sən özün hansısa bir kompleksin və yaxud uşaqlıq travman, bir növ psixoloqla bölüşmək istədiyin bir şey olsa, rahat müraciət edə bilər. Bəli. Fuad bəyin psixoloji durumuna əgər nəzər salacaq olsaq, mənim buradan baxışım odur ki, Fuad bəy olduqca rahat, özünü rahat hiss edir. Bu da təbii ki, o işinin özünə seçdiyi o yolun, o kariyerasında irəliləyişinin, o kamera qarşısında özünü sərbəst aparmasının göstəricisidir ki, özünü tam olaraq sərbəst aparır. Fuad bəydə kompleks yoxdur, amma müəyyən qədər özünə qapalı insandır Fuad bəy. Gördüyüm qədərilə müəyyən qədər özünə qapalılığı var. Baxmayaraq ki, yumorik hissi yüksəkdir, intellekti var bu sahədə. Necə deyərlər, gələcəkdə inşallah Rafael bəy kimi peşəkar bir sənətkarımız olar. İnşallah. Amma müəyyən qədər bununla bərabər özünə qapalı hissləri var. Axşam gəlir o hiss elə bir. Müəyyən qədər özünə qapalı insandır. Və bir də daxilən stres keçirən insandır. Doğru. Axşam necə yəni? Axşam stresə düşmə, depressiyadan olursunuz da, yoxsa Məndə payızda olur. Payızda olur, Müəyyən bir psixoloji narahatçılıqlarınız olur. Yəqin ki, olur. Onların yazılmasıdır yəni. Təşəkkür ediniz Zöhra. Çox sağ olun. Amma yəni, həqiqətən düzgün... Fuad, cavab... Yox, dedim də, xarş edəm. Yox, bölür də. Uşaqlıq sevgin necə olub bilmək istəyirəm. Qəşəng olub, uşaqlıq. Necə olub, o uşaqlıq sevgisi nədir sənə üçün? Necə tanış olmuşsan, necə... münasibətin yanılıb, necə sevgi etiraf eləmirsən, misal 7-ci sinifdə oxuyanda, tutaq ki, 6-da, nə vaxt olub o? Uşaqlıqda olub. Əslində, indi sevdiyin varsa da uşaqlıq sevgisi. Hə, yəni də uşaqlıq. Amma lap uşaqlıq. Uşaqlıqda ki, sevirəm sən, uşaqlıq sevgisi deyil, indi ya. Danışım yəni. Hə, hə, hə. Ya, yaxşı olur, yəni xoş olur, gözəl olur. Necə tanış olmuşsan, yəni sinif yoldaşın olub, yoxsa paralel oxuyurduq. Sonra günlərin bir günü mən öz sevgimin ona etiraf eləmək istəyirəm. Necə elədim? Yəni, çox qurub, odun sözü var, et uşaq. Öküz. Yaxınlaşdım ki, budur da vəziyyət. Atıqı da, yəni, mənim sağ olan hisslərim budur da, yəni, konkret. Davam edir o sevgi? Yox, davam edən, əfsuslar olsun ki, əfsusdur da. Davam edəməmək normaldır, özünü dünə odun kimi yaxınlaşdım. Ya, amma həqiqətən sevirdim, güvədən pis olur. Ya, yaxşı idi o. Bax, prosto heyif davam eləmir. Sən hiss edirsən, insan, belə bir şeyin fərqinə varmısan, insan sevməyəndə fəaliyyətinə ciddi təsir edir. Elə bir yaşamına, iş görməyə, prinsiplərinə təsir edir. Deməli, sənə suallar verəcəm, 10 dənə sual verəcəm. Sən əlifbadan bir hərif seçirsən, o həriflə başlayan söz və cümlələrlə sualları cavablandırırsan. Aha, oy da. D. D. Gəl, sıyla apalar, ey. Başladıq. Fuad, necəsən, nə var, nə yox? Salam, yaxşıyam sən, necəsən? Gözəl. Fuad, kişilər nə istəyir? Sevgi. Opa! Bəs qadınlar nə istəyir? Sevilmək. Opa! Sənə görə ən istedadsız yerli aktör kimdir? Sanıram ki, elə bir adam yox. Hansı əşya olmaq istəyərdin? Seyf. Hə, qəşəyəm. Məntiqli. Məşhurluq necə bir istəyir? Süper. Hə, gözəl. Burdan Rafael İskəndarova nə demək istəyirsən? Səni sevirəm, ata. Gözəl. Al, gələm, ata sürətliyək. Rafael mənə nə ki, sən biz də sevirik, bütün xalq sevirik. Rafael, Əlixanı çox istəyirsən, yoxsa talihi? Səni. Hansı dünya ulduzu ilə bir gün keçirmək istəyərdin? Sterling. Ooo, futbolçu. Ya, Maliyar Sterling. Var da orada. Orada da Maliyar Sterling var. Baba, görünüzü kasıb düşünün Maliyar. Mən ama Fung Sterling fikirləyəm. Ooo, baba, bir dəmə, buna bax. Amma istəyirsən, oyla da gün kestirmək olar ha, Fung Sterling ilə. Normal gün kestirdər. Fuad, aktyorluq sənin üçün nədir? Davam edir də, bu. Sevgim bayaq, bunu da. Sövq olunmaz bir şey. Ola bilər. Fuad, sonda bir mahnı zümzüm elə, S hərfindən başlamaq şərtində. Sevgilim, tut əlimdən
Gedə yüzü küləyə. Gedə yüzü küləyə. Gözəl. Sağ olun. Fuad Qurubikan qalibi oldu. Pərviz, sən uduzdun. Mən çıxıb gedirəm. Yox, otur da. İndi mənə deseydə öz eləməzdim. Dostum, bir dənə xahiş edirəm Fuadda. Rubrikanı gücdən tapmışıq. Geyib Zavan TV-də çəkib eləməyin də bunu. Yox, yox, bu şey var da. Biz olan şeyləri eləməyin. Oxşadırıq düzdür. Əslində biraz var. Biraz var, hə. Əsasda Kərim abidə görmüşəm. Gəlir ki, Kərim deyir ki, orada bütün ssenariləri mən yazıram. Belə bir iddiası var. Var, elə bir iddiası var. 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 Çox tanışmayayım da. Oradan da o yazır. Sonra yazdım. Kərim, burada söhbət eləyərik səninlə. Amma sığlarda qəşəng, hə? Yəni, xoşuma gəldi özüm. Yox, yox, belə özümə hazır. Əjdaha kimi. Deməli, Fuad, monitorda şəkillər gedəcək. Sən verilişimizə baxmışsan, bilirsən ki, monitorda gedən şəkillərin üzərindən nağıl danışacaq səninlə. Daha doğrusu, sən danışasın. Bir gün mən dəniz kənarında gəzirdim və beynimdə bir çox özümə tapmadığım suallar var idi. Birdən-birə Əlixanı gördüm. Sonra Əlixanla başladıq bir yerdə dəniz kənarında gəzməyə. Əlixan da hətta beynimdə bir çox suallar var idi və birdən-birə qar yağdı. Qar yağdı, Allahın möcüzəsinə qurban olaq, həqiqətən. Çünki qarı heç vaxt gözləmirdi, yay vaxtı idi. Atam zəng elədi ki, haradasan. Orada qar yağırmı? Orada qar yağırmı. Dedim, hə, burada yağır. Amma mən bilmirdim atam haradadır. Yəqin atam olduğu yerdə də qar yağırdı. Kimlənsən? Dedim, Əlixan. Harada? Filan yerdə. Bəs dedi, evə gələndə milçəyi öldürən alarsan. Yay vaxtı idi, amma qar yağırdı. Amma milçəylər də var idi. Mən dənizdən 50 qəpik tapdım, sahildən, gəzdiyim yerdə 50 qəpik tapdım. Əlixanla dava elədi ki, mən tapmışam, o da dedi ki, yox, birinci mən tapmışam. Roza Zəcərli gəldi ki, o mənimdir. O 50 qəpiyi mən itirmişəm bayaq burada. Hamımız, üçümüz hamımız deyəndə çox da ölüyük. Üçümüz də bir-birimizə baxdıq ki, mərcü süp olsaydı nə gedərdi? Yəni, həqiqətən, qar yağır, dəniz qırağında, əsr havasıdır. Roza xam oradadır, mərcidə oturur. Roza xam da birdən-birə çöndü ki, bəs sən bilirsən də, yəni dünyanın ən gözəl gözlü heyvanı eşşəkdir. Gözəl. Dedim ki, bilirəm də, yəni onu niyə? Dedim, sənə kəlbətindən dişi bir çəkərəm, mənə artıq əksiz cavablar qaytarma. Dedim ki, əstəxil var, Roza xam, yəni biz burada normal danışırdıq da, yəni mən sizə ağır bir şey demədim. Roza xamın da yəndə belə bir cins var idi. Şortik. Hə, dedim, bəs qar yağır da, sizə soyuq olar. Amma yaydı həm də dənizin qırağı. Bu nə atmaq verdi biz? Bu nə vəziyyətdir düşmüşük? Bilmirəm. Birdən dedi ki, hər şey eləyən talihdir. Onun zəhər dili var, o zəhər tuluğu, o dilini biraz şirin eləsə, bunların heç biri baş verməz. Baş verməz. Sonra yenə acıdıq. Dedik ki, tava olsaydı... Hamımız orada, siz acıdınız. Hamımız orada, talih. Atam da xəttə daha gözləyir. Atam da gözləyir ki, bu səbətin ağrara gedir. Yumurta. Göydən quş tuturdu, yumurta düşdü. Yumurta ilə taviyyə düşən kimi, orada bir yer vardı, sağ olsun. Səhvətin dayan yeri, dənizin qırağında qalaca. Kupanik zat da satırdılar. Orada tavanı verdik ki, bəs qadan alın. Bir dənə bu yumurtanı xahiş edirəm. Dedi, məndə saçıska da var. Oo, dedi, yox, əgər halaldırsa, işi böyüdü bu orada. Bilirək ki, sezondur, gəlib dedi. Dedi, məndə saçıska da var. Dedim, əgər halaldırsa, problem yoxdur da. Yəni, saçıska da yumurtanın yanında əlavə eləyə bilərik. Sağ ol, bax. Çox əcdaha. Doğrudan əcdaha. Çox əcdaha. Gözəl bağlantılar oldu. Biz verilişimizə senarist axtarırdıq. Gələ bilərəm, hədə. Bəyəndik səni. Belədirsə, rahat yazın, amma. Belə rahatsa, yaza bilərəm, problem yox. Fadumiyyət ssenari yazmışsan, yəni Cavan TV-də, yoxsa aktyor kimi fəaliyyət göstərirsən? Yox, Cavan TV-də yazmamışam, Cavan TV-də aktyor kimi fəaliyyət göstərirəm. Belə öz işlərimin ssenari... Kərim var orada ssenarist, sonra Toğrul var orada, İlkin var, başqa uşaqlar var, Mir Kamil var, Cavad var. Amma özüm üçün öz YouTube kanalıma, öz Instagramıma məsələn çəkdiyilərimdə... Onlar tamam, öz ideyalarım. Orada haradasa var. Nevronorm, sakitlik haqqınızdır. Nevronorm tamamilə bitki tərkibli sakitləşdiricidir, amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevronorm istifadə edirik. Nevronorm – sakitlik haqqınızdır.
çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. Ufak çayımız da gəldi. Belə narazılığın yoxdur. Yox, ustadım. Çünki sən bilirəm bizim kimi, bizim bir belə yani, bir şuarımız var. Özüm içirəm çayı yoxsa nə? Yaxşı söhbət eləyəcəkdim. Böldüm bağışdan olar. Tamam elə, buyur. İstəyirdim, iki dəfə idi istəyirdim ki ciddi yo, bir tamam. Tərif. Elə biz demədim heç bayaq. Şuarımız var. Ölür yetə. Yəni bilirəm ki sən də bizim kimi, bizim şuarlarımızdan biri də məhəllədən səhnəyədir. Sən də o mühiti görmüsən, çayxorsan. 100%. Çayla bir geniş xatirələr var, var. Yəni çayxanada günlərimiz olur. Budur, ona deyirsən tərif. Yo, həqiqətən yaxşı şeydir. Yox, sən bilməlisən. Sən özünə tərif bilirsən onu. Mən ondan daha böyük. Ondan daha böyük tərif eləyəcəydim. Nə deyəcəydin? PlayStation-la bağlı yazdım da çək. O da zordur. Olur, olur. Amma bunun dediyi PlayStation-la da əvvəldir. Yəni biz çayxanada görürük. Özdə mən sənin kimi quru tərif eləmirəm. Evdə şirniyyat bişirib gətirmişəm. Baxın. Nə edəmsən? Baxın. Mən Pərviz o... Mələ yemeyib bunu. Bunu yarısı kim yiyib uşaqlar? Yarısı evdədir. Evdə var. Bayaq qızmaq axı. Çox sağ. Məhlədən... Mən o məhlədən səhnəyə məsələsində bir dənə yüngül qayıtmaq istəyirəm. Zora mənim də bilməm, bəlkə təsdiq edəcək. Elə bilirəm ki, düzdə təhsil önəmlidir. Mütləq şəkildə mən hamı təhsil almağa çağırıram. Mütaliyə önəmlidir, təhsil almasız belə heç nə gec deyil, kitab oxuyub nələrisə öyrənə bilərik, filmlərə baxıb nələrisə öyrənə bilərik. Yəni, düşünürəm ki, pik səviyyədə belə təhsil də alsan, bu həm dini təhsildir, həm dünyavi təhsildir. Elə bil, bir o küçədə aldığımız yüngül bir belə-belə tərbiyə var, küçədə böyüyəndə aldığımız. O olmalı deyə bilirəm. O çatmayanda bunlar hamısı onda nəsə çatmır kimi hiss edirəm. Məsələn, elə adamlar var, tanıyıram. Çox üzr istəyirəm. O vaxt belə bir stat soxmuşam. Bunu yazmamışam özüm. Sonra qələmə vermək ki, mən yazmışam. Bir dənə belə bir stat soxmuşdum ki, universitet sənə diplom verə bilər, amma həyatı küçədə öyrənərsən. Belə bir şey var idi. Bəli, bəli. Arda Turanın, Türkiyəli məşhur futbolçu Arda Turan bir söz var. Deyir ki, o deyib, mən deyir küçədə, o demir. Hə. O deyir ki, mən küçədə anamı söydürməməyə küçədə öyrənmişəm. Əvvəl də var idi. Mən heç kimin anasını söyməməyi məktəbdə öyrəndim. Amma anamı söydürməməyi küçədə öyrəndim. Belə bir şey var idi. Sən demişdən, nə qədər də pik təhsil alsa... Yox, onlar heç önəmlidir. Amma orada o bir şey var ki, sanki biz oradan nəsə öyrənmişik, oradan gəlməyimiz. Mən nəyə üzrürəm? O, bizim keçirdiyimiz uşaqlığı indi keçirə bilmirlər mənə elə gəlir. Texnoloji imkan vermir keçirtməyə. Mən elə ona gəlmək istəyirəm. Əfsuslar olsun ki, bizim keçirdiyimiz, indi biz də gəncəyik, bizdən də daha yaşlı nəslin keçirdiyi o uşaqlıq dönəmini bugünkü gün, bugünkü uşaqlar keçirə bilmir. Texnologiya dönəmi də düzdə inkişaf gedir. Elmə təhsilə nə qədər önəm verilirsə, bir o qədər də bu texnologiyaya daha çox önəm verilir. Əfsuslar olsun ki, texnologiyaya da elmi cəhətdən deyil də daha çox bu, necə deyərlər, bu müəyyən bir platformlar var ki, körpü uşaqların orada daha çox meyil göstərməsi, oyunlar oynaması, əsəblərinin pozulması, ciddi şəkildə aqressiv olmalarına səbəb olur. Amma bizim keçirdiyimiz uşaqlıq dönəmində bir şirin xatirələr var. Bəli, bəli. Gözəl, mehriban bir ortam olardı. Uşaqlar oyunlar oynayardı. O oyunlar bu dəqiqə hansı uşağı, körpü uşağı desə, heç biri bilmir. Bizim o oynadığımız, uşaqlıqda oynadığımız oyunları. Amma bugünkü gün onların yerinə texnologiyada, telefonda, planşetlərdə oynanılan oyunlar çıxıb. Və bu da şuur altına ciddi şəkildə uşaqlarda təsir edir. Yuxu pozulunluğu, iştahsızlıq, aqressiya, depressiya, stres keçirmələrinə səbəb olur. Və hətta bir az da irəli gedəcək olsaq ki, əgər bu internet aləminin, bu sosial aləmin ciddi şəkildə fəsadlarına nəzər salacaq olsaq, sosial fobiyanın bir növü bir fobiyada çıxıb ki, nomofobiya, internet itkisi fobiyası. Ki, insanlarda bu fobiyada əmələ gəlib ki, düzdür, bizim ölkədə hal-hazırda yoxdur elə insan ki, internet itkisinin qorxusunu keçirsin, stresini keçirsin ki, internet olmasa neyin gəlir? O söz var deyə, əvvəl internet yox idi, güya neyinirdi o sözdə yəni? Bəli, bəli, bəli. O günümüzün elə bir təsir bağışlayıb ki, insanlarda ciddi şəkildə və bu da uşaqlara ciddi şəkildə təsir edir. Bir halda ki, valideyn bütün gün uşağın gözünün önündə telefonla əgər hər hansısa bir oyun oynayırsa, sosial şəbəkələrdə vaxt keçirirsə, bu uşaq qınanılan istəyir buna. Valideyindən gördüyünü yan edir. Uşağı əgər yönləndirsən ki, küçədə hər hansısa bir oyun oynasınlar və sən kənardan onu seyr elə və ona
həvəs vericilən ki, gözəl oyundur, oynayın, deyin, gülün. Bu cür motivasiya vermirlər uşaqlara. Hər iki halda da, indi məsələn, biz həyətdə oynayırdıq, yorulurduq, yuxu məsələsinə gətirməksin. Biz yorulub gəlib vaxtında yatırdıq. Amma bu proses adamı yormadığına görə, zehni yorur, amma fiziki yormadığına görə, beyni yorur. Yatma, hətta yuxunu qaçırdı. Və mübarizə məsələsi var. Hər iki halda da biz mübarizə etməyi öyrənirik. Uşaqlıqda necə öyrənmişik? Oynadığımız oyunlarla. İndi mən onları rus dilində deyəcəm, Azərbaycanın da qarşılığı yoxdur. Salka-salka oynuyordu. Bu bir mübarizə idi. Mən 97-ci iləm, amma görmüşəm hamısını. Bilirəm, bilirəm. Qazakar razı boyu ki, görmüşəm. Biz o mübarizəni öyrənirdik, mübarizə ilə böyüdürdük. Fərq nədir? İndiki mübarizə, indi də oynayırlar, o mübarizə. Biz o mübarizəyə toxuna bilirdik. Məsələ odur, biz o mübarizəni hiss edə bilirdik. Bunlar hiss eləmirlər o həmin mübarizəni. Yəni bu dəqiqə 5-də 6-da oxuyanda iPhone işlədir, balaca uşaqlar. Niyə? Mənim birinci dəfə telefonum olanda iqportla mahnı götürmüşdüm. Həmin gecəni yatamırdım. Sevincimdən. Allah bilmirdim ki, necə oldu da oradan ora necə köçdü. Sizin verilişin bir keyfiyyətli motivindən biri də odur ki, mənə görə çox gözəl bir təbliğat aparırsınız bu kitablarla bağlı. Bu, həqiqətən bu maarifləndirici çox gözəl təbliğatdır. Mən tövsiyə edirəm ki, bütün kanallarda, bütün verilişlərdə daha doğrusu bu cür gözəl tövbələr verilsin. İnsanlar üçün maarifləndirici kitablar, insanlar nə qədər mütaliə etsə, nə qədər gözəl kitablar, dəyərli kitablar oxusa, körpələr üçün də örnəkdir. Və körpələrin də sağlam şəkildə yetişdirilməsi üçün gözəl vasitədir kitab. Çox gözəl təbliğat aparırsınız. Bunun üçün mən də sizi alqışlayıram. Sağ olun. Sağ olun. Təkcə kitablar yox, sizin özünüzün burada olmağı da bir tövbədir tamaşaçılar üçün. Mən də bunu alıb istəyirəm. Gəlin də araya qataq bir dənə Fuadı da alıb. Elə-belə, araya qataq zor idi. Mən yenə rubrikamda fərqlilik eləmək istəyirəm. Sosialdan yazılan rəyləri oxumayacağım. Fuada özəl bir rubrika fikirləşmişik. Bəli, bəli, bu günlük. Mənə özəl. Bugün Fuada özəl bir rubrikamız var. Deməli, əziz tamaşaçılar, Fuadı izləyənlər bilir ki, Fuadın məşhur bir Səlyanlı obrazı var. Buradan bütün Səlyana salam göndəririk. Xüsusilə də mən Marışlıya yenə salam göndərirəm. Məşhur Səlyanlı obrazı var. Bir monolog yazmışlar. Əslində dialoq diyor, səhnəci idi. Mən də qoşulacam arada Fuada. Həmin elə rahat olsun deyə bu kağızdan Səlyan ləhcəsi ilə həmin monoloqu səsləndirməyi istəyirəm. Gözündən keçirmədən başla da, spontan. Başlayayım. Hə, spontan. Salam, hər vaxtınız xeyir olsun, xoş gördük hər bir üzü. Deməli, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan verilən məlumata görə, dünən axşam Binət oyunda qərbə qırğın meyxanı olub, cax. Bir dəyə qafiyyələr tuturlar, bir dəyə qafiyyələr tuturlar, anında olsa, müəbaba bir dənə. Oynaqdan tutmuş əruza qədər. Baba, oynaqdan tutmuş əruza qədər, mən sizə söz deyirəm. Tərif qafiyyəsində, yox, bir də qarışdırdım yerini. Bir öyle düz yedirdim. Tərif qafiyyəsində verilən şabaşları saydım, mən özüm şəxsən. 07-nin ilkin ödənişi yığılmışdı. Bu, danılmaz bir faktı, 07-nin ilkin ödənişi yığılmışdı. Buradasan? Buradayım. Oxuyuram, yaxşı olasın. Gözüm bildiğinde ne kadar? 07'nin ilçin. Bildiniz de. Hesabladınız, bilirsiniz. Sen maşın bir sen dedi, ona göre sen. Neyse, Rəşad Dağlı reski durur ayağa. Orxana deyir ki, bunu özüm eşitdim ha. Rəşad Dağlı durur ayağa, Orxana deyir ki, Orxan, nə giriftarı qəfəssən, sındır qəfəsi, taze gülüstan tələb eylə. Sözdə hi hikmətə bax. Sözə dəyər verir, nöşürürsün. Verirəm, verirəm. Bu söz Orxan Lökbatanlı pis tutdu da, bildin nətər, belə mənimsiyərsən o sözü özündə ki, mənim mə deyildi bu söz, başa düşdü. Xoşuna gəlmədi. Ona görə də dava düşüb. Sən niyə müdaxilə eləmədin o davaya? Mən müdaxilə eləyib ölməli idi. Yox, nöşürürsünüz. Ölməli idi. Ölməli idi. Çox əla. Yaman deyib gülürsünüz ha. O videonun özü də, ölməli idim videosu, zarafatsız. Eyşən Mehdi, bizim dostumuz, hamımızın dostu. Bəli, bəli, bəli. Fuad salamlayır sənə Eyşən. Salamlayıram. Yəni, çəkiliş getdiyi vaxt, bir dənə belə stop verdilər. Eyşən prosto belə telefonla gəldi, belə diyandı. Belə qabağımda diyandı. Mən də həmin o Parkovçik paltarında, o başımda papazat.
Birdən bir başladım onu deməyə. Yəni o fikir rəsmiyib də yerində bax deyə telefonu belə yaxınlaşdırıb yerində şeyləmişəm. Yani, bəlkə də bir eksplant oldu da yerində. Çox möhtəşəm. O da bir əfsanə bir video oldu. Zarafat. Bəlkə də bir nəyim 50 dəfə 60 dəfə baxmışam da baxıram gülürəm. O imin o ölməli idi biri. Mən sənə deyim, Elşən Mehdin elə ən böyük uğuru oldu bu telefon. Bu özünüz işi mənli idi öyrəsən. Özünüz. Sən söhbət elə başladın ki, mən elə bildim ki, Elşən bir ideya tapıb, ssenari yazıb. Yo, yo, yo. Yəni adamın işi bu oldu be, yəni. Müəllifi deyirəm ki, sonra deməsin də, mən idim. Yo, sən niyə başqa adamın adını yazdın? Əlidər də var idi o da. Əlidər də tanıyırıq hamımız. Elşən bu gün gəlib sənə demir ki, sən Fuad olmağında mənim rolum var. Ya o qədər də yox. Demir. 30 saniyə rol oynayıb. Sağ olsun, o da rəqib başlayır. Əlidər dedin, hansı Əlidər? Mənim dostum Əlidər, sənin dostun Əlidər. Hamımızın dostu Əlidər. Əlidər. Hamının adından danışma. Gör problem. Əlidərlə problem. Facebook sağ olsun. Salamlayıram. Limit sayı 5000-dir dostluqda. Əlidərə 10000 təklif ediblər. Yəni Əlidərin 10000 dostu. Əlidər mənim rəyimdir. Əlidərə salamlayıram. Salamlayırıq onu, öpürük. Səhnəcilərimiz bitdi, publikalarımız bitdi. Hamısından da uğurlu. Ha? Bəli, çox uğurlu. Canavar kimisən, Fuad. Bugün kitab tövsiyəmiz İlkin Tomar'ın, dostumuz İlkin Tomar'ın bizim üçün göndərdiyi Sokrat haqqında xatirələrim, müəllif Ksenofondur. Sokratın fəlsəfi fikirlərini Ksenofonun, bir də Platonun yazılarında biz şahid ola bilərik. Çünki Sokrat heç vaxt fəlsəfi fikirləri qələmə almanın tərəfdarı olmayıbdı. Ona görə də Sokrat haqqında, Sokratın fəlsəfi fikirləri haqqında ikili baxış var ümumiyyətlə dünya çapında. Mən də təşəkkür edirəm İlkin Tomara ki, bizə belə bir kitab göndərib. Siz də kitabınızı istənilən bir şəxs, kitab müəllifi olan, nəşriyyat, fərq etmir, kitabla məşğul olan insanlar öz kitablarını bizə təqdim edə bilərlər. Biz onların kitablarını efirdə səsləndirə bilərik. Fuad, verilişimizin artıq sonuna gəlib çatmışıq, yaxınlaşmışıq. Düşə bilərsən. Vermişsən, hə? Hə, belə olur. Verilişin sonunda adətən belə olur. Zarafatlar. Bilsən hazır cavabım, mənim çox. Yorğunluq olur, dostlar da qınamayaq. Fuad, öz fikirlərini bölüşə bilərsən və yaxud tamaşaçılara sözünü deyə bilərsən. Ümumiyyətlə, verilişimiz haqqında müsbət və mənfi. Tam səmimi, yəni... Tam səmimi danışacağım. Dostlarımsız deyə demirəm, həqiqətən. Belə özümdən razılıq kimi çıxmasın, mən xoşlamıram. Məndə də belə xasiyyət var da, məsələn, verişlərə çıxmağı xoşlamıram. Amma bu veriş mənim tam ürəyimcədir deyə, həm dostlarımsız deyə demirəm. Dostlarımsız deyə də orada bir rol oynayır əslində. Amma bura gəlməyim rol oynayır. Verişin yəni formatından söhbət gedmir yəni. Çox super verişdir həqiqətən. Burada elə bil ki, rahat oturmuşuq, söhbət edirik, heç birdən bunu deyərəm, birdən onu deyərəm, belə olar falan. Heç bir şey yoxdur. Çox da səmimi veriş getdi fikrimcə. Bəli. Çox da gözəl oldu. Yəni, çox təşəkkür edirəm ki, mənə də dəvət elədiniz. Mənə də bu burada oturmağa layiq gördünüz. Sən layiqsən elə bura oturmağa. Sağ olun, təşəkkür edirəm. Biz sənə təşəkkür edirik. İnşallah bundan sonra da davamlı olsun. Yaxşı qonaqlar çağırasınız. Bol baxış arzulaya bilərəm. Yəni, biz İnşallah. Bu işin içindəyik ki, bizim işimiz baxışdan keçir də hamımızın. Bol baxış arzulayıram ki, inşallah uzun ömürlü olsun verişiniz. Təşəkkür edirəm. Fuad Alsıya. Və Fərid icazə versiniz, sonda Fuadla bir mahnı da alaq. Dur. Amma yaxşı qonaqları arzuladın, gözəl arzuladın. Ona görə çıxanda indi Rafael müəllimindən danışaram. Atamla danışaram, indi yerində yığaram sizin yanınızda. Xahiş eləyərəm. Deyərsən ki, papa, mən getdim, mən gördüm, özüm, hər şey yaxşıdır. O da birdən deyər ki, ona verişdir ki, birinci sən sarıflaşdın. Elə bir sual olsa, cavabımız da var ki, bizim veriliş 7-dən 77-yə. Super. Bəli. Wow. Uyğundur. So. Danışaram, çalışaram ki, o da qonaq gəlir. Bir də bunu deyə bilərsiniz. Bir də burada da geri verərsiniz, ikimiz gəlirik. Bəlkə onda daha maraqlı. Bir də bunu deyə bilərsiniz. İndi fikir kimi atdım, ortaya olmayacaq. Bir də belə bir şey deyə bilərsən ki, papa, onlar yavaş-yavaş zirviyə qalxırlar. Ona görə birinci mənə çağırırlar, sonra sənə. Deyə ala. Siz elə zirvənin özü. Bildi. Deyə ala. Bir-bir. Lazım idi. Bir-bir. Zirvənin özsüz bal idi. Bir-bir. Hər verişi bağlı axırı yaxşı yerə gedmir. Sök taraq məndə. Hayır. Yox, ne deyirəm ki? Mən istəyirəm sonda yenə Zöhrab bəydən bugünkü günümüzlə bağlı bir yekun rəy alaq və Zöhrab müəllimə də öz təşəkkürlərimi bildirirəm. Mən təşəkkür edirəm. Siz imkan vermədiniz. Təşəkkür edirəm sizə fikirləriniz üçün. Var olun. Təşəkkür edirəm. Siz də həmişə burada olun. Təşəkkür edirəm. Və sonunda hər zaman olduğu kimi səmimiyyətinizdə bu ortamdan təbii ki, gələn qonaqlar nə cür rahat özünü hiss etdisə,
sizin səmimiyyətinizdə o istiliyi, o istiqamlığı hiss etsə, mən də həmçinin, təbii ki, mən də öz kürsümdə hər zaman onu sərbəst özüm aparmağı hiss edirəm sizin verilişdə. Çünki bu ortam, buradakı, düşünürəm ki, bu səmimiyyət ekranları arxasında oturan dəyərli izləyicilərimizə də yansıyır. Mən də sizə təşəkkür edirəm, dəvətiniz üçün bir daha minnətdarım. Sağ olun. Sağ olun. Əziz tamaşaçılar, daha bir buraxılışımızın sonuna gəlib çatdıq. Bizi həftə içi 5 gün 21:00-da Space kanalında izləməyə davam edin. Sizi əmin edirik ki, bura gələcək verilişlərimizdə daha da maraqlı olacaq. Sağ olun, özünüzə yaxşı baxın. Nevronorm, sakitlik haqqınızdır.